Salam əziz şagidlər. Biz bu video dərsimizdə səhifə 164-də izah elədiyimiz mövzuya aid çalışma tapşırıqlarına baxacağıq. Açırsız 6-cı sinif dəftliklərindən səhifə 165-i. Əvvəlcə onu qeyd eləyim ki, uşaqlar, əgər videodun izah, daha doğrusu mövzunun izahına baxmamısınızsa, hansı ki, həmin video bundan öncəkidir. Kanalımızda yerləşdirilib. Səhifə 164-dəki mövzunun izahı var. Açırsız, həmin mövzunu izləyirsiniz öyrənirsiniz, başa düşürsüz və daha sonra keçirsiniz çalışma həllərinin etməyə. Biz də başlayaq çalışma nömrə 1-dən. 1-ci oxuyuruq. Yazıb ki, günün müxtəlif vaxtlarında qidalanmanın kaloriliyini faizlə ifadə etmək üçün məlumat toplayın və cədvəl tərtib edin. Həmin cədvələ əsasən dairəvi diaqram qurun. Deməli uşaqlar, mən ə, əvvəlcədən araşdırma etmişdim. Siz də özünüz, özünüz araşdırma eləyirsiz. Deməli, araşdırmama əsasən səhər yeməyində səhər yeməyində biz 25% kalori qəbul etməliyik. Sonra qəlyanaltıda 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 biz 15% kalori qəbul etməliyik. Nahar yeməyində biz 35% kalori qəbul etməliyik. Şam yeməyində isə 25 faiz kaloriyə qəbul etməliyik. Deyir ki, həmin o məlumatı ki, topladı sizə, həmin topladığınız məlumatı cədvəl şəklində əvvəlcə tərtib eləyin, daha sonra həmin cədvələ əsasən dairəvi diaqram qurun. Birinci nə edirik? Cədvəl formasında tərtib edirik. Məlumatımızı, yəni topladığımız məlumatı cədvəldə göstəririk. <coughs> Burda necə olacaq? 5 dənə belə. 1 2 3 4 və 5 Deməli <coughs> burda nə yazırıq? Qidalanmanın vaxtları. Qidalanmanın vaxtları hansı vaxtlardır? Səhər, qəlyanaltı, nahar, bir de şam yemeydi düzdü. Kalori faizi. Faizle. Düzdü. Seher yemeği neçe faizdi? 25 faizdi. Gel yan altı neçe faizdi? 15 faizdi. Nahar yemeği neçe faizdi? 35 faizdi. Şam yemeği bez 25 faizdi. Deməli, həmin bu cədvəli qurduq, düzdür? Həmin bu qurduğumuz cədvələ əsasən dairəvi diaqram qurmalıyıq, uşaqlar. Dairəvi diaqram nə idi? Dairə çəkirdik bir dənə. Dairəmizi çəkdik. Sonra isə həmin dairəni uyğun olaraq sektorlara bölürük, düzdür? Neçə sektora böləcəyik burada? Baxın. 1, 2, 3, 4 dənə. Səbət 4 dənə vaxtdan gedir. Ona görə də biz bunu 4 sektora böləcəyik. Bəs həmin sektorları necə təyin edirik? Əlbəttə ki, bu faizlərlə. Bundan öncəki video dərslə də izah etmişdim. Nə edirdim, uşaqlar? Yəni baxmamısınızsa mütləq gedib baxın. 360dır bu dairənin ümumi bucağı 360dır, düzdür? 25 faizə nə qədər sektor düşür? Onu tapmaq üçün <coughs> nə edirdim? 360-ın 360-ın 25%-ni tapırdım. Vururdum 0.25-ə. Yəni 100-ə bölüb 25-ə vurmaq deməkdir elə 0.25-ə vurmaq. 360-ı 0.25-ə vuranda eləyəcək 90 dərəcə. Deməli, səhər yeməyinə düşən kalori faizini göstərmək üçün onu uyğun olaraq 90 dərəcəli sektorda göstərməliyəm. Baxın. 90 dərəcəli sektor. Düzdür? Bu səhərə uyğundur. Bu səhərə uyğundur. 1-ci. Gəlin 2-ciyə baxaq. Sonra gəl yan 6. Gəl yan 6. Gəl yan 6 neçə faizdir bu dairənin ümumi neçə faizini təşkil edir? 15%-ni təşkil edir. Deməli 360 dərəcənin 15%-ni tapacam. Yəni vuracam 0.15-ə. Cavab neçə eləyəcək? 54 dərəcə. Yəni 360-ı bölürük 100-ə, vururuq 15-ə və ya xudda 360-ı vururuq 0.15-ə. 54 dərəcə. Və burdan 54 dərəcəni ayırıram. Təxmini belə olacaq, düzdür? 54 dərəcə. Bu neçə dərəcə idi? 90 dərəcə. Deməli bu qəlyanaltıdır qəliyən altıdır. Gəlin növbətini tapaq, üçüncüünü tapaq. Nahar yeməyinə düşən sektoru tapaq. 35% düzdür? Biz nə edirik? 360-ın 35%-ni tapırıq. Yəni vururuq 0.35-ə. Cavab neçə eləyəcək? 126 dərəcə. Deməli, mən burdan 126 dərəcəni ayırıram. 126 dərəcə ayırdım. Bu sektor, baxın, bu sektor 126 dərəcə olun gəlir. Bu sektor nəyi təşkil elədi? Nahar yeməyini. Qaldı hansı? Şam yeməyi. Şam üçün, şam yeməyinin 25 faizi kalori olmalıdır, düzdür? onu burada uyğun gələn sektoru tapmaq üçün nə edəcəm? 360 dərəcənin 25 faizini tapacam. Bərabərdir 90 dərəcə. Deməli, bu 90 dərəcədə uyğun gələcək şam yeməyinə. Dairəvi diaqramımız bu şəkildə. Deməli, dairəvi diaqram qurarkən həmin diaqramı sektorlara bölürük uyğun olaraq. Nəçə dənə burada Hissə göstərməli isə, həmin qədər sektora bölürük. Sektorların dərəcə ölçüsü. Baxın, bunun da neçə dərəcə olduğunu tapmağımız üçün, baxın bu mərkəzi bucaqdır da. Düzdür? Bu mərkəzi bucağın neçə dərəcə olduğunu tapmaq üçün 360-ın faizini, yəni neçə faizin təşkil edirsə, məsələn, səhər yeməyi 25% təşkil edirdisə, 360-ın 25%-ni tapırıq, aldığımız dərəcə ölçüsü qədər burdan bucaq ayırırıq və sektora bölürük. Həmin sektor Səhər yeməyi ilə düşən hissə olacaq. Bu qədər uşaqlar. Gəlin keçək növbəti tapşırığa. Yəni çalışma nömrə neçə gəlir? 2 gəlir. Əvvəlcə bunları təmizləyək, siləy bunları. Yəni belə silim bunu. Bir cədəqə. Aşağıları da silim. Yuxarıda da qaldı. Bunu da silim qələmi götürək və yazaq. Çalışma nömrə 2. <laughs> Oxuyaq çalışmanı. Yazıb ki: Mələk rəfiqələri arasında 3 gün sorğu apararaq gün ərzində sosial şəbəkələrə nə qədər vaxt sərf edirsən sualına aldığı cavabları aşağıdakı şəkildə aşağıdakı cədvəl şəklində verdi. Deməli, uşaqlar, Mələk rəfiqələrinə sual verir. 3 gün sorğu aparır. Rəfiqələrinin hamısına sual verib ki, gün ərzində sosial şəbəkələrə nə qədər vaxt sərf edirsən? Neyni? Baxım, Günay. Mələk gedib rəfiqələrindən birinə, yəni Günayə sual verib ki, ay Günay, sən gün ərzində sosial şəbəkələrə nə qədər vaxt sərf edirsən? Bazar ertəsi deyib ki, mən bazar ertəsi 7 dəqiqə vaxt sərf eləyirəm. Çərşənbə axşamı 15 dəqiqə vaxt sərf eləyirəm. Çərşənbə günü 9 dəqiqə vaxt sərf eləyirəm. Bundan bu sorğunu aldı. Sonra növbətində məsələn axı 3 gün Üç gün sorğu aparıb, birinci bazar ertəsi sorğu aparıb, düzdür? Günaydan sorğu aparıb, Günay deyib 7 dəqiqə. Aidildən sorğu aparıb, Aidil deyib 11 dəqiqə. Gülşəndən sorğu aparıb, Gülşən deyib 13 dəqiqə. Xədicədən sorğu aparıb, Xədicə deyib 10 dəqiqə vaxt sərf edirəm. Sosial şəbəkələri, hansı ki, bazar ertəsi günü, düzdür? Sonra çərşənbə axşamı da eyni sualı verib həmin bu padruqalarına, rəfiqələrinə. Deməli, yenə çərşənbə axşamı Günayə eyni sualı verib, Aygülə, Gülşənə, Xədicəyə, daha sonra çərşənbə günü də Aygülə, Aygün neçə dəqiqə deyib, 14 dəqiqə deyib, Gülşənə, Xədicə eyni şəkildə. Düzdür? Soruğu belə. Və cədvəlini bu şəkildə tərtib edib. İndi bizdən nəyi soruşur? Deyir ki, cədvəlin 3-cü sütununu tamamlayın və onun göstəricilərinə əsasən sütunlu diaqram quraq. Cədvəlin 3-cü sütunu. Baxın. Bu sütununu doldurmalıyıq. Bu sütunu necə dolduracağıq? Yazıb ki, baxın. Bazar ertəsi günə 7 dəqiqə vaxt sərf eləyir. Çərşənbə axşamı 15 dəqiqə vaxt sərf eləyir. Çərşənbə günü 9 dəqiqə vaxt sərf eləyir. Deməli cəmi 3 günü ərzində cəmi sosial şəbəkələrə cinay nə qədər vaxt sərf elir? Neynəyərəm? 7-nin üzərinə gələrəm, 15-i üzərinə gələrəm çərşənbə çərşənbə günü ayırdığı vaxtdır. Yəni 9-u, düzdür? Eləyəcək 31. Deməli, cinay cəmi 31 dəqiqə dəqiqə Sosial şəbəkələrə vaxt sərf eləyir 3 gün ərzində. Keçək Ayğül üçün tapaq. Ayğül üçün. Deməli, Ayğül bazar ertəsi 11 dəqiqə. Çərşənbə axşamı 18 dəqiqə. Çərşənbə günü 14 dəqiqə vaxt sərf edir. Deməli, neçə edəcək? 11 + 18 + 43. Deməli, Ayğül 3 gün ərzində sosial şəbəkələrə 43 dəqiqə vaxt sərf edir. Keçək gülşənə. 3-cü. Gülşən bazar ertəsi 13 dəqiqə, çərşənbə axşamı 12 dəqiqə, çərşənbə günü isə yenə 12 dəqiqə vaxt sərf edir. Neçə dəqiqə olacaq? 37 dəqiqə. Deməli, gülşən 3 gün ərzində cəmi 37 dəqiqə sosial şəbəkələrə vaxt sərf edir. Keçək 4-cüyə. Xədicə bazar günü, bazar ertəsi 10 dəqiqə. Çərşənbə axşamı 5 dəqiqə. Çərşənbə günü isə 20 dəqiqə sosial şəbəkələrə vaxt sərf edir. Deməli, ümumi 15 20 35. Deməli, Xədicə 3 gün ərzində 35 dəqiqə nə edir? 3 gün ərzində 35 dəqiqə sosial şəbəkələrə vaxt sərf edir. Deməli, yazmışdı ki, cədvəlin 3-cü sütununu tamamlayın. Biz cədvəlin 3-cü sütununu tamamladıq. Sonra yazıb ki, onun göstəricilərinə əsasən sütunlu diaqram qurun. Biz sütunlu diaqram qurarkən nə edəcəyik? Əvvəlcə diaqramımızı quraq. Qurduq, düzdür? Burda aşağıda nə edəyik? Rəfiqələrin adlarını yazaq. Adlarını yazaq. Hansıdır adlar? Günay Günay, daha sonra. Aygül Aygül, daha sonra. Gülşən Daha sonra Xədicə Xeylicə, düzdür? Adlarını bura yazdıq. Və cəmi, baxın, onun göstəricilərinin əsasən, yəni 3-cü sütunun göstəricilərinin əsasən, cəmi ayrılan vaxtı da burdan yazıram. Deməli, 31, 35, 37, 43 artıq sırayla rəqəmləri yazıram. 31 dəqiqə ilə göstərilib, yəni burada 31 dəqiqə. Sonra 33 35 gələcək təxmini bura düşəcək. 35 dəqiqə. Sonra 37 dəqiqə 38 39 40 41 42 43-də gəlib bura düşəcək təxmini. Təxmini hesabladım, amma siz dəftərlərinizi dəqiq hesablayın. Deməli 35, 37, 31, 43, düzdür? Günay. Günay 31 dəqiqə vaxt sərf eləyib. Deməli Günaydan baxın Sütünün hündürlüyü nə qədər olacaq? 31 qədər. Baxın, 31-dən belə xətt çəkirəm və günaydan belə sütun qaldırdım. 31 dərəcə. Gördüz? Daha doğrusu 31 dəqiqə. Sonra Aycül. Aygül 43 dəqiqədir, düzdür? 43 dəqiqəyə uyğun hündürlüyü, 43-ə uyğun olan sütun çəkəcəm burada. biçə dəqiqəmən bir az səliqəli çəkim. <coughs> Sonra gülşən. Gülşən 37 dəqiqə. Düz Hə, dəqiqə düz dedim. 37 dəqiqə. Deməli sütunumuz belə olacaq, düzdür? Sütun necə oldu? Gülşəndən belə üzü yuxarı qalxdı. Baxın burdan üzü yuxarı qalxdı. Hara qədər? 37-nin burdan tarazına qədər. Sonra Xədicə. Xədicə 35 dəqiqə. Baxın. 35. 35-ə uyğun sütun belə. Aydındır? <coughs> Bu şəkildə sütunlu diaqramı qurduz. Düzdür? Bu oldu sütunlu diaqram. Sonra siz bu çəkdiyiniz xətləri sadə karandaşla çəkəcəksiz də. Sonra həmin sadə karandaşla çəkdiyiniz xətləri belə siləcəksiz. Belə siləcəksiz. Demə içindəkiləri silə bilmirəm. Silsəm hamısı gedəcək. Siləcəksiz və təkcə sütunlar qalacaq. Bu şəkildə uşaqlar. Gəlin keçək növbətinə, yəni çalışma nömrə 3-ə. Bunları təmizləyək. Ha, bunlar da təmizliyim. Növbəti tapşırıq hansıdır? Çalışma nömrə 3. Çalışma nömrə 3. Gəl birinci tapşırığı oxuyaq. Mağaza mobil telefonların satışının hesabatını apardı. Məlum oldu ki, ay ərzində 112 mobil telefon satılıb. Hesabatın nəticəsi dairəvi diaqram şəklində verilərsə, aşağıdakı məlumatları müəyyən edin. Deməli, mağaza mobil telefonların satışının hesabatını aparıb. Mağaza mobil telefonların satışının hesabatına aparıb. Və məlum olub ki, ay ərzində 112 mobil telefon satılıb. Ümumi neçə telefon satılıb? 112 mobil telefon satılıb. Düzdür? Bir dəqiqə, bunu silim. Aha. Mobil telefon satılıb. Sonra hesabatın nəticəsi dairəvi diaqram şəklində verilərsə baxın buna. Hesabatın nəticəsi dairəvi diaqram şəklində verilib. Aşağıdakı məlumatları müəyyən edin. 1-ci A variantı. Qiyməti 200 manattan 500 manata qədər olan neçə mobil telefon satılmışdı? Qiyməti 200 manattan 500 manata qədər olan neçə mobil telefon satılmışdı? Baxırıq da diaqramə. Baxın, bu oxa baxaq əvvəlcə. Bu oxa. 500 və 1000 manat arası. Baxın, qiyməti 500-dən 1000 manata qədər olan telefonlar neçə dənədir? 18 dənədir. Yazaq. 500-dən 1000 manat arası olan telefonların sayı neçə dənədir? 18 dənə ədəd. Sonra Baxırıq növbətinə 200-dən 500 manata qədər olan telefonların sayına qədərdi. Baxın, həmin hissə, yəni həmin sektor buradır. Yəni 200 manatdan 500 manata qədər olan telefonların, satılan telefonların telefonlara uyğun olan sektor baxın budur. Bu sektora neçə də neçə dənə yazılıb? 12, daha doğrusu 52 dənə. Deməli 200-dən 500 arası 500 manat arası. Satılan telefonların sayı 52 ədəddir. Keçirik növbətinə. 200 manatdan ucuz 200 manatdan ucuz Telefonların sayına qədərdir. Baxın, bu sektora düşən sayı. Neçə say düşüb? 30 ədəd. 30 ədəd. Sonra amma burada boş yer qalıb. Baxın, 1000 manatdan baha. 1000 manatdan baha. Bu yoxdur. Əvvəlcə biz A variantını oxuyaq. Biz artıq əlavə şərtlərə keçdik burdan. Yazılıb ki, qiyməti 200 manattan 500 manata qədər olan neçə mobil telefon satılmışdır? Baxın, qeyd elədik. 200-dən 5-ə qədər 52. 50, 200-dən 500-ə qədər 52 ədəd mobil telefon satılıb. 52 ədəd. Deməli A variantının cavabı 52 ədəd. B-də B-də isə deyir ki, digər sualları diaqram əsasında özünüz tərtib edin. Baxın, biz deyə bilərik ki, qiyməti 500 manattan 1000 manata qədər olan neçə mobil telefon satılmışdır? Biz bunu bayaq tapdıq, 18 ədəd. Daha sonra deyə bilərik ki, qiyməti 200 manattan ucuz neçə telefon satılmışdı? Tapdıq 30 ədəd. Hətta biz sual verə bilərik ki, qiyməti 1000 manattan baha qiyməti 1000 manatdan baha neçə telefon satılmışdı? Biz bunu tapmaq üçün nə edə bilərik uşaqlar? Bu bizə naməlumdur, düzdür? X'dır. Biz bilirik ki, burdakı bütün hissələrin cəmi ümumini verəcək, bütün dairənin qiymətini verəcək, tamı verəcək, düzdür? Bizə ümumini verib, əlbəttə ki, verib. Baxın, burada məsələdə verib, yazıb ki, ay ərzində 112 mobil telefon satılıb. Ay ərzində 112 mobil telefon satılıb. Daha sonra onu kateqoriyalara bölərək belə dairəvi diaqram şəklində bölüblər. Deməli bütün bunların cəmi, yəni 18 + 52 + 30 + bu x. Bütün bunların cəmi nəçə eləməlidir? 112 eləməlidir, düzdür? 112 eləməlidir. Burdan bura qədər cəm 100 eləyir. 100 üzərinə gəlsin x bərabərdir 112 x bərabərdir x-i necə tapırıq cəm çıxılsın məlum toplanan 112 çıxılsın 100 deməli x bərabərdir 12 deməli 100 manatdan baha telefonların yəni satılan telefonların sayı 12-dir 12-dir bu qədər uşaqlar çalışma 3 gəlin keçək növbətsinə yəni çalışma nömrə 4-ə Bunu təmizləyim burdan. Aha. Çalışma nömrə 4. Gəl birinci oxuyaq. Binanın 1160 mənzili var. Binanın 1160 mənzili var. Onlardan 160-ın bir otaqlı 640-ı 2 otaqlı, 320-si 3 otaqlı, qalanlar isə 4 otaqlı mənzillərdir. Binanın mənzillərinin sayını göstərən sütunlu diaqram qurun. Deməli, sütunlu diaqram qurmalıyıq, düzdür? Əvvəlcə diaqramımızı çəkək. Üfüqi oxda otaqların sayını qeyd edəyik. Yəni neçə otaqlıdsa onları qeyd edəyik. Məsələn, burada onlarda bir otaqlı, düzdür? Proyektə bir otaqlı. Bir otaqlını belə işarə eləyim, uşaqlar. Bir otaqlı belə olsun. İki otaqlı belə olsun. Bucür işarə eləyəcəm. Üç otaqlını 3 otaglığını bel işaret edeceğim, 4 otaglığını rücede gem, 4 otaglığını bel işaret edeceğim ve buradan gideceğim. 1 otaglı, 2 otaglı, biraz aranı büyük götürün. Aha. Bir otaqlı, iki otaqlı, üç otaqlı və dörd otaqlı. Düzdür? Və indi gəlin baxaq görək, bir otaqlı mənzillərin sayı neçə dənədir. Deməli, 160-dır bir otaqlı mənzillərin sayı 160-dır. İki otaqlı mənzillərin sayı 640-dır. Üç otaqlı mənzillərin sayı 320-dir. Amma dörd otaqlı mənzillərin sayı yoxdur. Bəs mən onu necə tapacam? Baxın. Bir otaqlı verilib, iki otaqlı verilib, üç otaqlı verilib, amma dörd otaqlı verilməyib. Amma bizə məsələnin əvvəlində hamısının cəmini verib. Yazır ki, binada ümumilikdə 1160 mənzil var. Onlardan 160-ı bir otaqlıdır, 640-ı iki otaqlıdır, 320-si üç otaqlıdır, qalanı dörd otaqlıdır. Bəs mən onun qalanını necə tapacam? Baxın, 4 otaqlı mənzillərin sayı x olsa, nə deyəcəm? X üstə gəlsin, 1 otaqlının sayı, gəlin əvəzə sıra ilə deyək. Baxın, 1 otaqlı mənzilin sayı üstə gəlsin, 2 otaqlı mənzilin sayı üstə gəlsin, 3 otaqlı mənzilin sayı üstə gəlsin, 4 otaqlı mənzilin sayı. Hamsinin cəmi ümumilikdə binadakı mənzillərin sayını eləyir. Yəni 1160 eləyir. Gəlin toplayaq a 160 üzərinə gəlsin 640 üzərinə gəlsin 320 üzərinə gəlsin x bərabərdir 1160 bütün bunların cəmi edəcək Deməli 800 üstə 320 1120 Düzdür? Bütün bunların cəmi elədi 1120. Üzərinə gəlinsin x bərabərdir 1160, x bərabərdir 1160, yəni cəm çıxılsın məlum toplanan 1120 və ümumi cavab edəcək 40. Deməli, 4 otaqlı mənzillərin sayı neçə imiş? 40 imiş. Gəlin indi verilənlərə əsasən sütunlu diaqramımızı quraq. Deməli 40 düzdür? 300 yox, sonra gəlir 160. 160 Uşaqlar mən təxmin edirəm. 160, sonra 320. Ya da belə edim bircə dəqiqə. Bunu biraz aşağıdan yazım. 40. Sonra dedik 160. Sonra dedik 320 Sonra dedik 640. Burda otaqlardı, düzdür? Otaqlardı. Daha doğrusu neçə otaqlı olmasıdır. Burda isə həmin onların sayıdır. Bir dəqiqə, mən bunu silim. 646. Aha. Deməli, bir otaqlı mənzillərin sayı neçə dənədir? Bir otaqlı mənzillərin sayı 160 dənədir. Baxın. Bir otaqlı mənzillərin sayı 160 dənədir. Burdan belə gətirirəm və bir otaqlıdan bir sütun qaldırıram. Hündürlüyü 160-a bərabər olsun. Baxın, burdakı 160-ə qədər olsun. Sütunumuz belə. Sonra iki otaqlının sayı 640-dır, düzdür? Baxın, iki otaqlının sayı 640-dır. Baxın, belə olacaq. Sütunumuz qaldırdım və 640 olacaq hündürlüyü. Sonra üç otaqlı mənzillərin sayı 320-dir. Üç otaqlı mənzillərin sayı. Sütunumuz necə olacaq? 320-nin tarazında. Baxın, belə. belə. Dörd otağlıını biz neçə tapdıq? 40 tapdıq. Baxın, 40-ın belə tarazını tapıram burdan və belə olacaq. İndi mən bunu silim. Baxın, bu şəkildə. Diaqramımız bu şəkildə, sütunlu diaqramımız. Hər birinə uyğun nə nədir? Sütunlar qurduq, düzdür? Sütunların qutar qutarma-sını, yəni hündürlüyünü də bunlara uyğun, burdakı rəqəmlərə uyğun təyin etdik. Məsələn, bir otağlı 160 dənə olduğuna görə hündürlüyü 160-ın tarazında olacaq. Baxın, burada olacaq, düzdür? Bu şəkildə. Deməli, çalışma nömrə 4 bu qədər. Gəlin keçək növbətinə, yəni çalışma nömrə 5-ə. Bunları stiləyək. Qələmi götürəm. Aha, çalışma nömrə 5. Deməli, birinci oxuyaq. Axtarış saytlarından istifadə edərək dünyadakı vulkanlar haqqında məlumat toplayın. Onların hündürlüklərini xarakteriz edən diaqram qurun və araşdırma aparmaq üçün suallar tərtib edin. Deməli, uşaqlar, axtarış saytlarından istifadə edirsiniz evdə. Vulkanlar haqqında məlumat toplayırsınız. Daha sonra həmin vulkanların hündürlüklərini yazırsınız. Və Topladığınız məlumatlara uyğun diaqram qurursunuz. Məsələn, mən belə bir araşdırma apardım. Məsələn, vulkanlardan hər hansı biri Etna vulkanı. Etna vulkanı İtaliyada yerləşir və hündürlüyü hündürlüyü 3321 metrdə. Etna vulkanının hündürlüyü 3321 metrdə. Bundan başqa Qarqar vulkanı var. Bunun hündürlüyü 3584 metrdə. Sonra Sonra var, e, deməli, Terror vulkanı. Bu vulkanın hündürlüyü 3290 metrdə. Düzdür? 3 dənə vulkan haqqında məlumat topladıq. Etna vulkanı Qar, qar vulkanı, terror vulkanı və hər birinin hündürlüyü haqqında məlumat topladıq, düzdür? Topladıq. Topladığımız məlumatları əsasən indi gəlin diaqram quraq, sütunlu diaqram quraq. Əvvəlcə nə edirik? Üfüqi və şaquli oxu çəkirik. Üfüqi ox, şaquli ox. Çəkdik bunları, düzdür? Deməli, düzəldim. Aha. Deməli, burada vulkanların adlarını yazacam. Vulkan adları. 1-ci nə yazıram? Etna vulkanı. 2-ci hansını yazım? Qarqar vulkanını. Bu Azərbaycanda yerləşir. Sonra 3-cü yazıram Terror vulkanı. Terror vulkan düzdür yazdım. Deməli, hündürlüklər də belə qeyd edirəm. Ən kiçiyi hansıdır? 3290. Deməli, aşağıda nə olacaq? 3290. Biraz yuxarıda. Ondan böyüyü hansıdır? 3321. Düzdür? 3321. Sonra ən böyüyü 3554-dür. Onda burdan gedəli. 3500 54 yox 84 3584. Burdan da hündürlük, hündürlüyü gəlin h ilə işarə edək və metr ilə. Yəni metr ilə, vahidləri metrdir hamsının, düzdür? Ona görə də yanına yazdım metr. Deməli, Etna vulkanının hündürlüyü 3000 3321, 3321 metrdir, düzdür? Deməli, mən burdan sütun çəkəcəm. Sütunun hündürlüyü də 3321-in belə tarazında olacaq. Düzdür? Baxın burada. Burda olacaq, düzdür? Çəkdik. Sütunumuz burdadır belə. Sonra ikinci gəlir Qarqar -qar vulkanı. Bu vulkanın hündürlüyü 3584-dür, düzdür? Deməli mən sütunumu elə çəkməliyəm ki, o sütunun hündürlüyü baxın burda dayansın. Yenə əyri çəkdim. Aha. Sonra Terror vulkanı. O hansıya uyğun gəlir? 3290-a. Düzdür? Deməli mən onu elə çəkməliyəm ki, hündürlüyü baxın, bu boyda olsun. Bu boyda olsun. Bunu da sütunun çəkdim. Bu şəkildə uşaqlar, siz evdə fərqli-fərqli vulkan adlarını araşdırıb, hündürlüklərini tapıb, fərqlicür diaqram qura bilərsiz. Səhifə 165-in izahı bu qədər, hələlik.